Hello everyone. Salam hər kəsə. Bugünkü dərsimiz 6-cı sinif dərsliyindəndir. Unit 7, Places to See, Lesson Reading, bölmə 7, görməli yerlər, dərs oxuma. Exercise 1, çalışma 1. Look at the photos on page 150 and answer the questions. Səhifə 115-dəki şəkillərə baxın və sualları cavablandırın. What makes these places unusual? Bu yerləri qeyri-adi edən nədir? Which place would you like to see? Hansı yeri görmək istərdiniz? Bu sualları sərbəst olaraq cavablandıracaqsınız. Lövhədə bizdə sözlər verilib. From a distance, not near, məsafədən deməkdir. Late July, at the end of July, yəni iyulun sonu. Would like, want, istəmək. Giant, very big, çox böyük, yəni nəhəng. Show the land beside an ocean, sea or lake. Yəni, okeanın, dənizin, gölün yaxınlığı, sahil yəni. Shore sahil deməkdir. Exercise 2. Çalışma 2. Read the paragraphs 1 to 4 and match them to the picture of unusual places. 1-dən 4-ə qədər olan tekstləri oxuyun və onları qeyri-adi yerlərin şəkilləri olan şəkillərlə uyğunlaşdırın. Oxuyaq. Not many people know about this beautiful place. Çox insan bu gözəl yer haqqında bilmir. I think it is the most unusual place in the world. Mənim fikrimcə, o dünyadakı ən qeyri-adi yerdir. My dream is to see it one day. Mənim xəyalım onu bir gün görməkdir. There are about 365 small pools of water in the lake in summer. Təxminən yayda onun üzərində, yəni gölün üzərində 365 balaca su gölməçəsi olur. Image, təsəvvür et, each pool has different color. Hər gölməçənin öz rəngi var. You can see yellow, orange, green, purple and blue pools. Sən sarı, narıncı, yaşıl, bənövşəyə mavi gölməçələr görə bilərsən. It is really nice. O həqiqətən gözəldir. People cannot walk in the lake air. İnsanlar gölün ərazisində gəzə bilməzlər. They can only watch this beautiful lake from a distance. Onlar yalnız bu gözəl gölə məsafədən baxa bilərlər. Late July is the best time to visit it. İyulun sonu ora getmək üçün ən yaxşı vaxtdır. 2. Do you like walking in the forest? Meşədə gəzməyi xoşlayırsınız? What about walking in the forest with a lot of giant trees? Bəs meşədə nəhəng ağaclarla gəzmək necə? The place I would like to see one day is full of giant and old trees. Mənim bir gün getmək istəyəcəyim yer nəhəng köhnə ağaclarla dolu olan yerdir. The tallest tree in the world is also there. Dünyadakı ən hündür ağaclar da həmçinin oradadır. It is called Hyperion and it is 150.7 metr tall. Onun adı Hyperion-dur və 115 metr onda 7 metr hündürlükdədir. Most trees in this park are very old. Bu parkdakı ən çox ağaclar, çox yaşlıdır. They are about 2000 years old. Onların təxmini yaşı 2000-dir. I think it's the best place for playing hide and seek with friends. Mənim fikrimcə, dostlarınızla gizlənqaç oynamaq üçün ən yaxşı yerdir. 3-ə baxırıq. First time I heard about it was a year ago. İlk dəfə mən onun haqqında bir ləvvəl eşitdim. I was very excited and decided to make a presentation about it for my classmates. Mən çox həyəcanlandım və sinif yoldaşlarım üçün təqdimat hazırlamaq qərarına gəldim. Just imagine. İndi təsəvvür et. You don't need to look at the sky to see the stars. Sənin ulduzları görmək üçün səmaya baxmağa ehtiyacın yoxdur. This sea is full of stars. Bu dəniz ulduzlarla doludur. And this because there are a lot of plankton in the sea. Çünki onun üzərində çoxlu planktonlar var. Many children now plankton from SpongeBob SquarePants. Çox uşaqlar bu planktonları SpongeBob SquarePants xarakterindən qəhrəmanına, yəni bu cizgi filmin adıdır uşaqlar, buradan tanıyırlar.
People can see stars in the sea from the late summer to the end of the year. İnsanlar bu ulduzları ilin sonunda yayın sonlarına yakın görebilirler. The time and the place are different for different islands. Vaxt ve yer müxtəlif yerlərdən, yəni müxtəlif adalardan müxtəlifdir. Yəni uşaqlar, müxtəlif adalardan həmin yer müxtəlif cür görünür o formada. Keçək 4-cü tekstimizə. I love pink very much. Mən çəhrayını çox sevirəm. My room, my clothes, my bags and my shoes are all pink. Mənim otağım, mənim paltarlarım, çantalarım, ayaqqabılarım hamısı çəhraydır. And I have pink dream too. Mənim həmçinin çəhrayı bir xəyalım var. I want to see my dream lake one day. Mən xəyalımdakı gölü bir gün görmək istərdim. I learned about this fantastic place 2 months ago. Mən bu mükəmməl yer haqqında 2 ay əvvəl eşitdim. People discovered this beautiful lake in 1802. İnsanlar bu mükəmməl yeri 1802-ci ildə kəşf ediblər. The lake keeps its pink color year round. Göl öz çəhrayı rəngini il boyu qoruyur. I want to watch it from the plain and I also want to take hundreds of photos on its shore. Mən bu yeri təyyarədən görmək istərdim və həmçinin onun sahilindən yüzlərlə şəklini çəkmək istərdim. İndi uşaqlar burada bizə şəkilləri verib, bu şəkilləri biz tekstlərlə uyğunlaşdırmalıyıq. Gəlin baxaq. Birinci tekstimizə B variantı uyğun gəlir. B variantındakı şəkli görürsünüz uşaqlar, görməçəyinə olan şəkildir. İkinci tekstimizə D variantı uyğun gəlir uşaqlar, bu nəhəng ağaclar olandır. Və üçüncü tekstimizə A variantı uyğun gəlir. Yəni bu da uşaqlar ulduzla dolu olan dənizdir. Və dördüncü şəklimizə uşaqlar, yəni pink çəhrayı göldən bəhs edir. Bu da A variantına uyğun gəlir. Beləliklə uşaqlar, birinci tekstimizə B, ikinci tekstimizə D, üçüncü tekstimizə A, dördə isə I şəkillərini yerləşdiririk. Bir dənə C şəklimiz əlavədir uşaqlar burada. Exercise 3, çalışma 3. Read the text again. Teksti yenidən oxuyun. Match the sentence to the paragraphs in text 2. Çalışma 2-dəki tekstləri uyğunlaşdırın. Yəni cümlələr tekstlərinə uyğunlaşdırmayı. Hansı cümlə hansı tekstdəndir? One sentence is extra. Bir cümlə əlavədir. Yəni uşaqlar, biz cümlələrə baxırıq. Hansı cümlə hansı tekstdən yerləşdirilir, onu seçirik. Birə baxırıq. Its color doesn't change during the year. Onun rəngi il boyu dəyişmir. Bu, təbii ki, uşaqlar, dördüncü tekstimizə aiddir. The lake keeps its pink color year round. Göl öz çəhrayı rəngini il boyu qoruyur. Bu, dördüncü tekstimizdən olan bir cümlədir. İkiyə baxırıq. People can watch this unusual view on different islands. İnsanlar bu qeyri-adi mənzərəni müxtəlif adalardan görə bilərlər. Bu, üçüncü tekstimizə aiddir uşaqlar. The time and place are different for different islands. Vaxt və yer müxtəlif adalardan müxtəlif cürdür. Üçə baxırıq. This place is ideal for a game with friends. Bu yer dostlarınızla oynamaq üçün əla bir yerdir. Təbii ki, bu ikinci tekstimizə uyğun gəlir. I think it's the best place for playing hide and seek with friends. Mənim fikrimcə, dostlarınızla gizləngaç oynamaq üçün ən yaxşı yerdir. Bu ikinci tekstimizə olan bir cümlədir. Dördə baxırıq. Only children can see this place. Yalnız uşaqlar bu yeri görə bilər. Belə bir tekstimiz yox idi ki, onu cümlə ilə uyğunlaşdıraq. Beşə baxaq. Visitors can go close to this place. Səyahətçilər bu yerə yaxın gedə bilməzlər. Bu, birinci tekstimiz idi ki, people cannot walk in the lake area. İnsanlar gölün ərazisinə yaxınlaşa, yəni gəzə bilməzdilər. They can only watch this beautiful lake from a distance. Yalnız onlar bu gözəl gölə məsafədən baxa bilərdilər. Yəni, uşaqlar, burada biz tekstlərimizi cümlələrimizlə uyğunlaşdırdıq. Exercise 4, çalışma 4. Find the synonyms of these words in the text. Bu sözlərin tekstdə olan sinonimlərini tapın. Yəni uşaqlar, burada bizə sinonimlər veriblər. Strange, yad, qəribə. Great, böyük, əla. Find, tapmaq. Yəni bu sözlərin hansı paraqrafda olduğunu verirlər. Biz onlara uyğun paraqrafdan sözlər seçirik. Məsələn, strange, yad, qəribə deməkdir. Onun birinci tekstdə olan qarşılığı unusual, yəni qeyri-adi deməkdir. Great, əla, mükəmməl deməkdir və onun qarşılığı dördüncü tekstdə olduğunu deyir, yəni fantastic, mükəmməl.
3-ə baxırıq, find tapmaq deməkdir. Onun da qarşılığı 4-cü tekstdə olduğu bilinir. Discover, kəşf etmək. Tapmaq, kəşf etmək. Və bunlar uşaqlar hansı tekstdə tapmalı olduğunuzu da bildirilir. Exercise 5, çalışma 5. What's the video about the place in task 2 and answer the questions? Çalışma 2-dəki olan yerlər haqqında video baxın və sualları cavablandırın. Which place would you like to visit one day? Bir gün hansı yerə getmək istəyərdiniz? Which one is the most unusual? Why? Bunlardan hansı ən qeyri-adisidir və səbəbi? Və uşaqlar siz video baxaraq sualı da cavablandıra bilərsiniz. İndi gəlin uşaqlar burada bizə verilən sözlərə baxaq. Distance, məsafə. Would like, istəmək, istərdin. Giant, nəhəng, böyük. Show, sahil. Rainbow, qeyq uşağı. Belə uşaqlar, sözlərimizdə bu qədər. Əminəm ki, dərsim aydın oldu. Hər hansı bir çətinliyin sualınız olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.